Gəncəşəhər stadionunda yeni süni örtüklü meydançanın salınması prosesi davam edir. Futbol infrastrukturunun inkişafı məqsədi ilə həyata keçirilən layihə AFFA tərəfindən icra olunur. İyunun 24-dən başlanan işlər yekunlaşmaq üzrədir, artıq ərazidə asfaltlanma prosesi gedir. Bundan sonra yerə süni örtük salınacaq. Meydanın uzunluğu 105, eni isə 68 metr olmaqla standart ölçülərə malikdir. Süni örtük hazır olduqdan sonra Kəpəzin əsas komandası ilə yanaşı klubun aşağı yaş qruplarından ibarət komandalar da burada məşq edib oyunlara çıxa biləcəklər. Xatırladaq ki, Gəncəşəhər stadionunun əsas meydanında təbii ot örtüyü 2017-ci ildə AFFA tərəfindən tam olaraq yenilənib. Bundan əlavə, arenanın ərazisində 2015-ci ildə qurumun maliyyə dəstəyi ilə süni örtüklü mini meydança salınıb.